Siz mənə o cavabı gözləyirsiniz. Bəli, mən bunu davam etdirəcəm. Siz yəni gözləməyəcəksiniz ki, mən deyim ki, burada yox, mən fəaliyyətimi dayandırıram. Bundan sonra yəni ağıllı olacağam. Xeyr. Yəni o sualın cavabı odur ki, hamı çıxır və hamı da deyir ki, fəaliyyətimi davam etdirirəm, amma baxırıq ki, ortada heç nə yoxdur. Və ona görə də mən bu suala cavab verməkdə imtina edirəm. Kino olacaq. Kino olacaq. Gəlib olsa gözləməyəcək. Gözləyər.